Çarşambımızı təbrik edirik. Neçə belə bayramlar keçirirsiniz. Qızılağac Milli Parkının əməkdaşları bu gün Torpaq Çarşambası günü münasibətilə ağac əkmə kampaniyası keçirdi. 300 ağac əkildi. Ərazidə ağac əkilsin. Bunların da çoxu nəzərdə tutulub ki, cırnar ağacları əkilməsi. Hamınızın çarşamba bayramını təbrik edirəm. Gələn günləriniz xeyirli olsun, huzurlu olsun. Bir ildən gözəl gəlsin, ruzuli bərəkətli olsun. Hamı gülərizlə alnı açıq, sevinclə qarşılasın yeniliyi. Nuruz bizə bu ruzuli bərəkət gətirsin. Hamının evinə, hamının ocağına, qazanlarımız həmişə qaynasın, ocaqlarımız həmişə yansın. Can sağlığı ilə, körün xoşluğu ilə hər şeyi qarşılayaq, yola salaq. Buyurunuz, buyurunuz. Bu günləri Milli Parkda açıq qapı günü keçirilənə bərabər ağac əkimi aksiyası keçiririk. Rəhbərlə birlikdə ümumiyyətlə bütün ərazilərdə bu ağac əkimi keçiririk. Bu münasibətlə həm də ümumiyyətlə Torpaq Çarşambası günüdür. Hamınıza bayram münasibəti ilə təbrik edirəm, can sağlığına diləyirəm. Hamınıza evində, eşiyində, sakinlər qorxunu, can sağlığına diləyirəm.